Allah da ses avaz veribdir bize. Oruc verib, namaz veribdir bize. Elxan əmi zakaz veribdir bize. Elxan əmi zakaz veribdir bize. Gəl şərurun arpa çayından deyək. Həm o taydan, həm bu tayından deyək. Həm o taydan, həm bu tayından deyək. Gəl şərurun arpa çayından deyək. Həm o taydan, həm bu tayından deyək. Həm o taydan, həm bu tayından deyək. Seyid maraqlı tutmuşsan söhbəti, bəlli oldu bizə əminin niyyəti. Var şərurun göz oxşayan təbiyyəti, qışından deyək, ya yayından deyək. Qışından deyək, ya yayından deyək. Gəl şərurun arpa çayından deyək. Həm o taydan, həm bu tayından deyək. İçməkindən çayı sonraya saxla, yenə gələcək payı sonraya saxla. Ruslan qışmı yayı sonraya saxla. Gəl hələli gün noyabr ayından deyək. Gəl hələli gün noyabr ayından deyək. Gəl şərurun arpa çayından deyək. Həm o tayın, həm bu tayından deyək. Düz həmişə fitva verər düzlərə. Orxan bəy kimi düşmüsən izlərə. Bu günləri yaxşı baxdı bizlərə. Gərək sərə qədər dayından deyək. Gərək sərə qədər dayından deyək. Həm meşə manqalda görəyiş işimizi. Həm meşə manqalda görəyiş işimizi. Biz bilirik işimizi, ay işimizi. Gəl çağıraq ağəni qərdəşimizi. Ona da bu şairin payından deyək. Gəl ona da şairin payından. Bədəşi birlik yaradaq qol qola. Mən sən sözlə tutaram bir kola. Emin arada mədə apar futbola. Ağabalanın sakır ayından deyək. Ağabalanın sakır ayından deyək. Gəl şərurun arpa çayından deyək. Həm o taydan, həm bu tayından deyək. Ha, vermişiksə qərarı ya deyiliyək. Borcumuzdu olar ya deyiliyək. Həm aydın, həm vüqar ya deyiliyək. Bir iki kəlmə söz sarayından deyək. Bir iki kəlmə söz sarayından deyək. Gəl şərurun arpa çayından deyək. Gəl şərurun arpa çayından deyək. Qoşulduq neçə yoldaşlara, sirri vermişik belə sirdaşlara. Naxçıvanlı şərurlu qardaşlara, dinə salam canlı yayından deyək. Dinə salam canlı yayından deyək. Əsas xoş arzulardan ibarət olsun, biraz da meydanda rəqabət olsun. İnşallah şərurda ziyafət olsun, düdəngənin hər subayından deyək. Düdəngənin hər subayından deyək. Gəl şərurun arpa çayından deyək. Gedmişük erməniləri dağda dağda. Gedmişük erməniləri dağda dağda. Qaçıb olub onlar əldə ayaqda. General olsa da döyüşüb qabaqda. Polad Həşimovun alayından deyək. Polad Həşimovun alayından deyək. Nəyi yandırdı bu eşqin odu? Meyxananın başqa cür nədir xodi? 019-da Nikodi, Nikodi. 019 Nikodi, ay Nikodi. Füzulinin qurultayından deyək. Füzulinin qurultayından deyək. Gəl şərurun arpa çayından deyək. Gəl şərurun arpa çayından deyək. Ha, girməmişəm vallahi donam donam. Meyxananı özüm çatdırım sona. Arada fikir verginam bu telefona. Oldu olmadı wifi'ndan deyey. Oldu olmadı wifi'ndan deyey. Gel şərurun arpa çayından deyey.
Hara ki müqəddəsdir, o yerdə bir var. Naxçıvanda o qədər gəzməli yer var. Heç saya gəlmir ki, sayından deyir. Heç saya gəlmir ki, sayından deyir. Gəl şərurun arpa çayından deyir. Gəl şərurun arpa çayından deyir. Gəl şərurun arpa çayından deyir. Toy səbəbi olar səsə sorağa Düz adama canım olsun sadağa Arxayınam yer var gələr qabağa Arxayınam yer var gələr qabağa Gəl indi bir Elxan dayından deyək Gəl indi bir Elxan dayından deyək Hə bu futbolun qədrini bilginən sən Necə beləsən əmbişə gülgünən sən Ayağa bala nefsiyə gəlginən sən Flagmamızın harayından deyək Flagmamızın harayından deyək Gəl şərurun arpa çayından deyək Gəl şərurun arpa çayından deyək Gəl şərurun arpa çayından deyək